Santiago Bey'in biri gittim. 27 sicilin dövüşlerine koşuldum. Terter aldı istikametine giden dövüşler talışlandı. Terter aldı giden dövüşleri istat edildim. Ve kötü Çinli muharibini ahire kadar orada oldum. Dekabrın 31 günü təxris olduq geldim. 2021-ci ildə məşğulluğa yazıldım. Xırda boynuzu heyvanla məni edətən saldılar. Baş heyvanı mənə ait gördülər. Göyçay rayon Murtu kənd sakini Fəqan İsayev bildirir ki, o 44 günlük vətən savaşında iştirak edib və geriyə qayıtdıqdan sonra məşğulluq proqramına qeydiyyata düşərək xırda boynuzlu heyvan almaq üçün növbəyə yazılıb. Onun sözlərinə görə nazirlik əməkdaşları evinə baxış keçirərkən yaxın qohumunun iri boynuzlu heyvanlarını onun olduğuna dair qeydlər aparıblar və bunun üçün də o məşğulluq proqramından kənarlaşdırılıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bu işin diqqətə alınmasını və ona köməklik göstərilməsini xahiş edir. İkinci Qarabağ müharibəsinin iştirakçıyam. Sentyabrın 21-dən döyüşlərə qoşulmuşam. 27-ci günü döyüşə girdim. Sentyabrın 21-i getdim. 27-ci günü döyüşlərə qoşuldum. Tərtər adlı istiqamətində gedən döyüşlər talışandı. Tərtər adlı gedən döyüşlərə iştirak elədim. Və qətdə kimi müharibəni axıra qədər orada oldum. Və daşı 100 gün qaldıq. Dekabrın 31-i günü təxris olduq gəldim. 2021-ci ildə məşğulluğa yazıldım. Xırda boynuzlu heyvanla məni qeydiyyata saldılar. Bir neçə aydan sonra çəkilişə gəldilər. Çəkilişə gələn zaman gəldilər, çəkdilər, getdilər. Uğurdan başa gəldi, gəldilər, çəkdilər, getdilər. Aradan bir neçə gün sonra müraciətimi bildirdim və dedilər ki, nazirlik tərəfindən atqaz edildi. Təzədən nazirlik tərəfindən də belə şikayətimi bildirəndən sonra nazirlik tərəfindən gəldilər, çəkdilər. Atamın əmsi oğlunun tövləsi ilə mənim tövləmdə bir 15 metr, 20 metr təxmini belə bir ara var. Elə bil ki, atamın tövləsinin yanındadır heyvan. Mənim tövləm bomboş, kənar bir şəxs yerdə. Gəldilər Alazıda, 5 baş heyvanı mənə aid gördülər. Mənim adıma qeydiyyat apardılar ki, Alazıda İsayev Fəqan Misiyev oğluna aid 5 baş inək aşılanandı. Və hal-hazırda mənim adıma heç nə yoxdur. Ya qoyunum yox, ya malım yox, ya ev meşim yox. Mən sizdən heç nə istəmirəm. Bir dənə sizdən xahiş edirəm ki, məşğulluqdan bağlı mənim bu mal-qara işimə, iri boynuzlu heyvanıma görə köməklər eləyəsiniz. Mən özüm də fərqli adamam. Özüm də ağır döyüşlərdə yüngül xəsarət almışam. Mən bununla bağlı şikayətlənmirəm. Bunun problemlərini özüm çəkirəm. Ağır da olsa, yüngül da olsa özüm çəkirəm. Bu mənim evimdir, bu mənim eşiyimdir. Yəni, bizim bu mənə verdikləri klinika müharibə klinikasıdır, 80 manatlıqdır. Bu mənim sağlam vayna bilet vermişəm, bu mənə verilən vayna bilet budur, pətək-pətək gedib. Bu da mənim medalımın sənətidir. Nazirlik tərəfindən verilən fəxri fərmanımdır. Bu da ki, məşğulluq tərəfindən gələn mənə aid olmayan heyvan 5 baş İnəyi mənim adıma qeydiyyətə salıblar. Mən çox xahiş edirəm sizdən ki, bir dənə bunu dəqiq araşdırasınız. Yəni, mən özüm də kasıb bir adamam. Yəni, fəaliyyətçilik də məşğulam. Mənim də yəni, qabar əllərimlə, yəni, mən çörəyimi qazanıram.